Abşeronda oğul atasını bıçaqlayıb. Əliyev Ceyhun Mobiloğlu Masazır qəsəbəsində atası 1956-cı il təvəllüdlü Əliyev Mobil Məhərrəm oğlunu bıçaqlayıb. Ailənin bildirdiyinə görə ata ilə oğul arasında zaman-zaman belə mübahisələr olurmuş. Hadisə durduğumuz bu küçədə Hamlet Həşivov küçəsində baş verib. Ailənin bildirdiyinə görə Ceyhun Əliyev epilepsiya xəstəsi olub və atası ilə aralarında belə mübahisələr zamanla baş verilmiş. Lakin sonuncu mübahisə zamanı Ceyhun Əliyev öz əsəblərinə hakim ola bilməyib və atasına bıçaqla xəsarət yetirib. Yaralı xəstəxanaya yerləşdirilib. 1956-cı il təvəllüdlü kişi cinsli şəxs Abşeron rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım bölməsinə yerləşdirilib. Ona ilkin tibbi yardım edilib, laborator və instrumental müayinələr aparılıb. Qarın divarının açıq yarası diaqnozu qoyulan pasiyent əməliyyat alınıb. Hazırda tibb müəssisəsinin cərrahiyyə şöbəsində müalicəsi davam etdirilir. Vəziyyəti stabildir. Hadisəni törədən şəxs tutulub və faktla bağlı cinayət başlanılıb. Ceyhun Əliyevin atası Mobil Əliyev ailəsinə oğlu ilə bağlı mübahisə etdiyi üçün peşman olduğunu bildirib. Xədicə Səxavət, Əli Əliyev, Orxan Aslan, APATV.